Hepsini görç karakterli eləməliyik. Ya onlar nümunə götürmür, dərzi soyulan qardaşdan dərs götürmür. Ama bizdə qardaşın dərsini soymurlar. Bir dənə də üstünə xəz atdılar ki, get rahat rahat yat, 5-10 gündə çıxacaqsan. Ona görə belə oldu. Etdi bunun atası, babası bir yoxlanılmalıdır. Gedir əhalinin başına oynatsız gəlir və hə bu da pis çıxdı. Bunu da göndərək təzəsi gəlsin. Yəni bu yazıq cəma bu dəlləkliyi eləyə cəmaatın başında tük qalmıraq. Yəni bunu artıq bu ümumi anlamda da gəlir iqtidarın ayağına yazılır. İqtidarın kadr siyasətinin zəifliyinin ayağına yazılır. İqtidarın kadr siyasətinin yanlışlığının ayağına yazılır və nəticədə də Yeni Azərbaycan partiyasının parti olarak yeni kadr yetiştirebilmediğinin göstergesidir. Rusya'nın nota vermezsen ara bakır.